Azərbaycan xalqının görkəmli oğullarından biri də Nəriman Nərimanovdur. Nəriman Nərimanov böyük bir şəxsiyyət olub. O bizim üçün də əzizdir. Ona görə ki, Tiflisdə anadan olub. Gənclik çağlarını Marinyo rayonunun Qızılaca kəndində keçirib. Burada pedagoji fəaliyyət göstərib. Bugün hazırda Nəriman Nərimanov yenə də anılır, sevilir. Bu il onun anadan olmasının 145-ci il dönümüdür. Apreldə hər ay, aprelin 14-də əvvəllər Gürcüstanın hər yerində onun anın günü keçirilirdi. Xüsusən Marinyolda keçirilirdi. Bakıdan ziyalılar gəlirdi və böyük yüksək səviyyədə onun anım günü keçirilirdi. Son vaxtlar belə deyək ki, nəsə bu məsələyə qarşı böyük bir biganəlik vardır. Bu il ən faciəli haldır ki, onun Tiflisdə baba, dədə, baba yurdu olan evi Azərbaycan dövlət tərəfindən vaxtilə alınmışdı və muzey idi. Sonradan, deməli, daha doğrusu 108 il bundan qalağa Apollo GC tikinti şirkəti tərəfindən uçuruldu və onun yerində muzeyin tikilməsi barəsində müqaviləyə görə vəd vermişdi. Lakin o vaxtdan 8 il keçir, həmin həndəvərlərdə heç bir tikinti işləri aparılmır. Belə deyək ki, bu il bu barədə mən ilə 5 il bundan qabağa da çıxış eləmişəm. Həmin fikirlərim elə eynən bugün qüvvədədir. Çünki muzeyin tikilməsini 3 ilə söz verirdilər. Lakin bu barədə heç bir məlumat yoxdur. Belə bir şəxsiyyətin, belə deyək ki, bugün özü də onun anadan olmasının 145-ci il dönümünün ərəfəsində əlbəttə ki, bu məsələ ön plana çəkilməli, bütün Gürcüstanda yaşayan ziyalılarımızı narahat eləməli, ümumiyyətlə dövlət qurumlarını narahat eləməli. Vaxtı ilə Əhməd Cavad belə bir şeirində belə bir fikir söyləmişdir ki, hər gələn Mayıs üçün Nisan ağlar, mən ağlaram. Yəni, Mayısda müstəqil Azərbaycan dövlətinin may ayında, apreldə qurulan istiqlaliyyət may ayında Sovet hökuməti tərəfindən son qoyulub və bunu ürək ağrısı ilə qeyd etmişdir. Bugün elə məhz qarşıdan aprel gəlir, Nisan gəlir. Məhz Nəriman Nərimanovun anadan olmasının 145-ci il dönümüdür və əlbəttə ki, biz bunu böyük yüksək səviyyətlə qarşılamalıyıq. Eyni zamanda onun ev muzeyi barəsində maraqlanmaq lazımdır. Mən bir ziyalı kimi, necə bir Nəriman Nərimanov sevər bir ziyalı kimi istəyirəm ki, bu mövzuyə yenidən qayıdılsın. Və onun muzeyi barəsində, onun ev muzeyinin qaytarılması, daha doğrusu qaytarılması barəsində müzakirələr olsun. Və əminəm ki, Azərbaycan dövləti ilə Gürcüstan dövləti arasında bu barədə müəyyən söhbətlər olacaq və böyük bir şəxsiyyətin, belə deyək ki, özünün dədə-baba yurdu, və yurdunda olan ev muzeyinin qaytarılması sayəsində müəyyən işlər görüləcəkdir.